Türkiye'de baş vermiş dağıtıcı zelzellerden sonra sənət adamları, herkes seferber olup onu defelerle söylüyoruz. Sənət adamları da bu işte hem yardımda olanları da çoktu tabii ki ve esas olarak onların bir yanaşması, bir sənət nöqteyi nəzərindən yanaşması da burada bir sənət adamları için de büyük rol oynayır ve düşünüyorum ki bu mənəvi desteğin bu saat hal-hazırda herkese çok ihtiyacı var. Bizim programımıza da tez-tez qonaq olur. Gözel piyanistlerimizden biri Elvin Fəridli. O da Türkiye'deki baş veren hadiseye öz yanaşması var, paylaşımı var. Sevilen bestekarımız, xalq artisti Siyavuş Kəriminin Həzin Bulaq kimi nəğməsini fortepiyanada ifa edib və ürəyindəki sözleri, ürəyindəki duyğuları belə ishar edə bilib. İnanın, bəlkə mənim musiqiçilər düz anlayar. Çox xahiş edirəm, əziz tamaşaçılar, məni düzgün başa düşün. İnsanın ən çətin məqamlarında, ki Allah göstərməsin, ən şən anlarda, bax, musiqi bizim yardımcımız olur. Elvinə də buradan təşəkkür edirik. Siyavuş müəllim mahnısını çox gözəl ifa elədi.